Salamun aleykum aziz dostlar. 31. dersimizdeyik. Hər birinizə uğurlar diləyirəm. Limazə təəxxərtə ən məvidinə? Deyir ki, nə üçün? Niyə bizim vədəmizə təəxxərtə gecikdin? Burada ən də yönlük halda işlənir. Yani, nəyə? Vədəmizə. Bizim vədəmizə. Limazə də nə üçün deməkdir. Li özü üçün mənasında işlənir. Li. Məzə də nə sözündə işlənir. Bir də onu deyim ki, məzə sözü feillərdə əsasən işlənir. Mə huvə ləvnu kitabik? Deyir ki, sənin kitabının rəngi nədir? Yəni o, yəni kitabı işarədir ki, yəni nə rəngdədir ki, sənin kitabın rəngi? Deməli, burada həmçinin dostlar izafət işlənmişdir. Launu kitabi fikir verin. Kitabın rəngi. Kimin kitabını? Sənin kitabının rəngi. Burada kə sənini bildirir. Həmçinin də izafətdə görürsünüz birinci hissə. Zəmmə olur birinci hissə, ikinci hissə isə burada gördüyünüz kimi yəlik hal işlənir. Sonra mə vəznu zəlikəl həsub deyir ki, bu kompüterin ağırlığı nə qədərdir? Mə səmənu həzəl kitab bu kitabın qiyməti neçəyədir? Nədir sözü neçəyə mənasında işlənə bilər? Məzəmənu həzəl kitab. İnnəhu leysə səqilən. Deyir ki, ciddən. İnnəhu leysə səqilən ciddən. Deyir ki, o çox ağır deyil. Deməli, o çox ağır deyil. Burada kompüterindən danışır. Ciddən sözü çox deməkdir, səqilən ağır, bu da deyil. Yəni, o, burada innə sözü həqiqətən kimi işlənə bilər. Həqiqətən o, çox ağır deyil, lakin mən lə ərifu vəznəhu bir dəftir. Deyir ki, lakin mən sözü burada yə hərfindədir. Ləkinnəni, bir dənə də nə artırılıb, çünki orada əlavə nə də var idi. Lakin mən lə əqrifu, bilmirəm onun çəksini. Yəni, dəqiq onun çəksini bilmirəm. Burada vəznəhu nəyə görə nə işləyəm? Çünki təsirlik haldır. Onun çəksini, həmin bu ni burada nun hərfin üzərindəki təmvin həmin təsirli halı bildirir. Nəyi? Onun çəkisini. Təsirlik halda işləndi. Sonra Həzihi təvillə tullu müstədiratu tezinu təqribən 5 kilovat deyir ki, bu dairəvi stol təqribən 5 kilo ağırlığına gəlir. Yəni, ağırlığındadır. Tezino, vəzənə sözündən götürülüb. Tezino, yəni, o ağırlığa gəlir. Deməli, sonra burada taviletu, deməli, stol deməkdir. Müstədiratu isə dairəvi. Mə həcmul həqai billəti təmliku. Təmliku, yəni sənin malik olduğun, sahib olduğun, yəni hansı ki sən sahibsən, yəni sənin sahib olduğun çantalar nə boydadır? Mə həcmu, yəni həcmi nədir?